Hello my dear friends, this is me again, your Miss Haydarova. Today our lesson is from the fifth grade, so the name of the topic is Flying is Fun. Now, as you see here, we have some questions. Do you like traveling by plane? And is traveling fun? For example, as for me, I like traveling by plane. What about you? Now, let's get acquainted with the rules which we can do on a plane during the flight. Fasten the seat belts. The second, unfasten the seat belts. Don't take liquid to a plane. As you see from the picture, don't run on the plane. Call a stewardess. Take a mask or wear a mask. So now, what can you do or can't do on a plane? Flying rules. Let's get acquainted with these flying rules closely. Fasten safety belt. Ask stewardess for help. You can listen to music, sleep, speak to the person next to you. What is mask for? It is for your safety when something is wrong. And remember, you can take liquid to the plane too, because it is a rule. You can't run on the plane when it is flying. The flight is over. It means that unfasten the seat belt. Now, as you see here, we have some sentences. We should match these sentences to one another. So, fasten the seat belts, it goes when the plane starts. Unfasten the seat belts, let's find which sentence we should match this. Let's see the correct variant. Yes, of course. Unfasten the seat belts, it is for your safety. Don't take liquid to a plane because it is a rule. Now, don't run. Let's see which sentence. It is dangerous. Call a stewardess. Which sentence? Yes, of course, when you need help. And take a mask. The last one, it goes to, it is for your safety. Now we have here a task, fill in the gaps with the correct verb. So, is a very fast way of transport. Let's see which variant can be true in this sentence. Which word? Let's see which word goes to this sentence. Stewardess? No. Travel? No. Clouds? You see, clouds, the word is in plural, but we see here singular predicate. Therefore, after clouds, we can't use is. If we after clouds, we can use are. Therefore, it is not true. Plane, maybe. Yes, of course, plane is a very fast way of transport. Let's check. You see? Yes, this is the correct variant. You can, a lot of people in the airport, so you can, as you see, this is a modal verb, therefore, after the modal verb, we can use verbs and travel or see. Let's see which variant is correct here. Yeah, you can see a lot of people in the airport. The third one, sometimes there are, you see, there are around the plane. Clothes are in plural. Therefore, clothes, the word is in plural. Therefore, sometimes there are clothes around the plane. The fourth one. I usually, what? Travel with my family. The fifth one. It is really fun to travel by plane.
Stewardess is a person who you can ask for help on the plane. So, this is your project work. What should you do at home? Write a postcard to your pen friend. Ask him or her if he or she knows the rules on the plane. Tell him or her about the rules on a plane. My dear friends, you can send me your project work or task to my email address. Please follow the sanitation rules and don't forget to evaluate yourselves due to or according to the questions at virtual school platform. That's all for today. Take care in the meantime. Bye-bye. Hoş gördük əziz uşaqlar. Sizinlə yenidən görüşməyimizə çox şadıq. Bugünkü mövzumuz İbn Sina mətni və qrammatik mövzular üzərində ümumiləşdirici təkrardır. Bugün Qərbdən və Avropadan götürdüyümüz bir çox mədəniyyət və elmi vaxtı ilə zamanında Qərblilər və Avropalılar Şərqdən almışlar. Şərq həmişə böyük filosofları, görkəmli həkimləri, alimləri ilə seçilmişdir. Bugün biz sizinlə bu alimlərdən biri olan İbn Sina ilə tanış olacaq. İbn Sina 11-ci əsrdə yaşayıb yaratmış, görkəmli alim, tibb elminin əsasını qoyan şəxslərdən biridir. Bütün dünyada Avicenna adı ilə tanınmış bu alimin kitablarından Avropadakı böyük alimlər tibb elminin əsaslarını öyrənmişlər. Mətni oxuyursunuz. Mətində İbn Sina haqqında hansı məlumatları əldə edəcəksiniz? Əsas məlumatlar bunlardır. Mətni oxuyandan sonra biz öyrənirik ki, İbn Sinanın çox güclü yaddaşı olub. Onun müşahidəçilik qabiliyyəti yüksək olub və güclü məntiqi təfəkkürə malik olub. Öyrənirik ki, İbn Sina uşaqlıqdan öz ağlı ilə seçilib və gənclik dövrünü də elmlə məşğul olmağa həsr edib. Çox savadlı həkim olmuşdur. 10 yaşında Qurani Kərimi artıq əzbərdən bilirdi. O həmişə saraydan uzaq qalmağa çalışırdı. Çox güclü və savadlı həkim idi və buna görə də bütün hökmdarlar onu sarayda saxlamağa çalışırdılar. Lakin İbn Sina bacardığı qədər saraydan uzaq qalmağa çalışırdı. Bir çox kitabları müəllifi idi. Onlardan ikisinin adı ilə siz mətndə tanış olacaqsınız. Etikaya dair kitab və Qanun ət-tibb kitabı. Onun yazdığı Qanun ət-tibb kitabı sonradan Qanun adı ilə bütün dünyaya yayılmışdır və ilk çap maşını çıxandan sonra nəşr olunan ikinci kitab məhz Qanun kitabı olmuşdur. Nəzərinizə çatdırım ki, birinci çap maşında çap olunan kitab İncil kitabı idi. Bu Qanun adlı kitab bütün tibb dünyasında tibbin ensiklopediyası kimi təqdim edilir və Avropada 5 əsrdən artıq bir müddətdə tibbi məhz bu kitabdan öyrəniblər. Mətində hansı fikir yoxdur? İbn Sina uşaqlıqdan öz ağlı ilə seçilərdi. Bu fikir mətində var. Gənc yaşlarında da elmlə məşğul olmuşdur. Bəli, biz mətində oxuyuruq ki, qeyd olunub ki, 16 yaşında olanda belə İbn Sina bütün gününü kitabxanalarda keçirər, evə gələndən sonra da yenə də kitab oxumaqla, elmlə məşğul olmaqla davam edər. Hətta öz xatirələrində yazır ki, mən gecələr çox az müddətdə yatdığım zamanda belə yuxuda məni düşündürən məsələləri görürdüm. Uzun müddət sarayda yaşamışdı. Bu fikir mətində yoxdur. Çünki mətni oxuyanda biz görürük ki, hökmdarlar onun güclü həkim olduğu üçün saraya dəvət etmişlər və o sarayda yaşamaqdan həmişə qaçmışdır. Yalnız bir müddətdə, o qısa müddətdə Həmədanda vəzir vəzifəsində çalışmışdır və bu fikir mətində olmadığı üçün mətnin cavabı budur. Avropada tibbdə bir çox məsələləri İbn Sinadan öyrənmişdir, bu fikir mətində var və gənc yaşlarında elmə əsərlərin müəllifi idi, bu da mətində var. Belə ki, biz onun elmi kitablarının müəllifliyini 20 yaşına təsadüf etdiyini görürük. Lüğət üzrə işə diqqət yetirək. Altından xətt çəkilmiş ifadənin həqiqi yoxsa məcazi mənada olduğunu müəyyənləşdirmək və fikrinizi əsaslandırmaq tapşırılıb. Cümlə belədir. Yaşlılar arasında İbn Sinanı barmaqla göstərirdilər. Burada barmaqla göstərirdilər məcazi məna daşıyır, çünki onun seçildiyinə
işarə eləyən bir ifadədir. Gəlin barmaqla göstərirlər sözünü başqa bir cümlədə həqiqi mənada işlədə. Belə olan halda siz sözlərin və ifadələrin həqiqi məcazi mənalığını daha da aydın təsəvvür etmiş olacaqsınız. Küçədən keçənlər onu barmaqla göstərirlər. Burada isə barmaqla göstərmək həqiqi mənadadır. Belə ki, həm barmaq, həm də göstərmək sözü öz həqiqi mənasını saxlamışdır. Tünd hərflərlə verilmiş hansı söz quruluşca sadədir? İki leksik şəkilçi qəbul edib və bir leksik şəkilçi qəbul edib. Mətndə tünd hərflərlə sizə üç söz təqdim edilib. Zəngin, müşahidəçilik və böyük sözləri. Siz sözün quruluşca növünü öyrənmişsiniz və tərkibinə görə təhlil edəndə görürsünüz ki, zəngin sözü quruluşca sadədir, çünki kökə şəkilçiyə ayrılmır. Müşahidəçilik sözündə isə iki leksik şəkilçi var. Sözün kökü müşahidə, müşahidəçi bir leksik şəkilçi, müşahidəçilik ikinci leksik şəkilçidir. Və böyük sözündə tərkibində bir leksik şəkilçi var. Sözün kökü böyü, ki leksik şəkilçidir. Feildən sifət əmələ gəlib. Nümunəyə əsasən cümləni elə dəyişdirin ki, onun mənası dəyişməsin. O qız vəfalı deyilmiş, o qız vəfasız imiş. Gördüyünüz kimi sözü dəyişməklə cümlənin mənasını olduğu kimi saxlamaq mümkündür. Gəlin növbəti cümlələrə diqqət yetirək. Onun hərəkətləri normal deyildi. Onun bu hərəkəti anormal idi. O özünü ədəbli aparmırdı. O özünü ədəbsiz aparırdı. Dərsə gecikən Fəridin keyfi yox idi. Dərsə gecikən Fərid keyfsiz idi. Bundan əvvəlki dərslərimizin birində biz cümlənin məqsəd və intonasiyaya görə növlərini keçmişdik. Mətnə diqqət yetirsək, görəcəksiniz ki, orada kifayət qədər çoxlu nəqli cümlə və sual cümləsi var. İki sual cümləsini sizin diqqətinizə çatdırırıq. Ömərin atası etiraz edir. Axı onlar eyni məktəbə, eyni müəllimin yanına gəlirlər. Bu necə ola bilər? Bu necə ola bilər cümləsi? Və müəllim soruşur, uşaqlar, bir dəyişiklik hiss etdiniz? Bu iki sual cümləsinin bir-birindən fərqi nədədir? Bu suala cavab vermək üçün siz sual cümlələrinə baxmalısınız. Birinci sual cümləsinin tərkibində necə sual əvəzliyi vardır? Və bu cümlənin sonunda sual işarəsi qoyulmasa belə, biz bu cümlənin sual cümləsi olduğunu anlayacağıq. İkinci cümlədə isə sual əvəzliyi yoxdur. Əgər cümlənin sonunda sual işarəsi qoyulmazsa, bu cümləni biz nəqli cümlə kimi tələffüz edə bilərik. Uşaqlar, bir dəyişiklik hiss etdiniz. Deməli, ikinci cümlə yalnız intonasiya vasitəsilə əmələ gələn sual cümləsidir. Əziz uşaqlar, bütün dünyada Avicenna kimi tanınan böyük alim və həkim İbn Sina Azərbaycan nağıllarında Loğman obrazı kimi yaradılmışdır. Sizə Azərbaycan nağılları içərisində Loğman və şagirdi Loğman nağıllarını tapıb oxumaq tapşırılır. Bu nağıllar əsasında və İbn Sina haqqında əldə etdiyiniz məlumatlar əsasında İbn Sina haqqında kiçik bir təqdimat hazırlamağınız tapşırılır. Sağ olun, yeni görüşlərə də evdə qalın, təhsildən qalmayın. Salam uşaqlar, bugünləri sizlən Azərbaycanda qədim zamanlardan inkişaf etmiş dekorativ tədbiqi sənət növü olan bədii metaldan danışacaq. Bədii metal əsasən iki yerə bölünür, bu da döymə və tökmə vasitəsi ilə olan dekorativ tədbiqi sənət nümunələri. Azərbaycanda 18-ci əsrdə bədii döymənin ən pik nöqtəsinə gəlib çatırıq, bu növlər isə basma, döymə, qara savad, şəbəkə, xətəmkarlıq və minaçılıqdır. Mən sizə burada həmin növlərdən nümunələr göstərmişəm. Fikir verə bilərsiniz ki, o dövrdə silahlar belə, dəbilqələr naxışlarla bəzədilirdi. Həmçinin də məişət əşyaları gözəl naxışlarla bəzədilirdi. Ustalar bunun üçün çox böyük vaxt itirirdilər, amma nəticədə belə gözəl bədii metalın növləri gəlib dövrümüzə çatıb. Ən çox inkişaf etmiş Azərbaycanda ən bahalı metal olan qızıldan və gümüşdən olan zərgərlik əşyalardır. Bu əşyaların üzərində həmçinin də daşqaşlar istifadə olunurdu. Əsasən döymə və minaçılıq istifadə olunurdu burada. Bəzi yerlərdə şəbəkə istifadə edirdilər. Azərbaycan qədim zərgərlik əşyaları hal-hazırda biz muzeylərdə görə bilərik, Azərbaycan muzeylərində.
En çok Azerbaycan'da miskerlik inkişaf eden zona Lahıç zonasıdır. Uşaqlar, bədii tökmə son illər daha çox inkişaf edir. Çünki bədii tökmə vasitəsi ilə bəzi metalları, məsəl üçün bürüncü, tuncu və ümumiyyətlə çox metalları əridərək onu qəlibə tökürlər və soyudurlar istədiyiniz formada heykəl, o ola bilər abstrakt formada olsun və yaxud real formada olsun, bu heykəlləri yaradırlar. Bu da təsviri incəsənətin bir əsas növü olan heykəltaraşlığa da aid ola bilər və yaxud lazım olan bir məişət əşyasını da bədii tökmə vasitəsi ilə düzəltmək olar. Bu günləri biz sizlə uşaqlar iki məişət əşyası çəkəcəyik. Bunun biri sərpoş olacaq, o birisi isə küzə olacaq. Gəlin işimizə başlayaq. Rəsmə başlamamışdan qabaq mən istərdim ki, sizə bir bədii metal nümunəsi göstərim. Uşaqlar, bunun üzərindəki naxışlara baxa bilərsiniz. Materialı bürüncdəndir, belə bir dolça. Yəni, Azərbaycanda bütün əşyalar, həmçinin də bədii metaldan olan əşyalar belə gözəl görsənirdi. İndi sizinlə rəsmi çəkməyə başlayaq. Rəsmi çəkmək üçün mən vərəqi eninə qoyuram və sadə qələmi götürməlisiniz. Ondan bir yerdə rəsmimizi başlayaq. Birinci, əşyalarımızın harada yerləşəcəyini qeyd edirik. Mən birinci sərpoş çəkmək istəyirəm. Ona görə sərpoşun mərkəzi xəttini və enini göstərirəm. Sonra isə biraz arxa tərəfdə küzə çəkəcəm. Küzənin aşağı hissəsini və mərkəzi xəttini çəkirəm. Bundan sonra isə başlayıram işimə. Məsəl üçün, bildiyimiz kimi sərpoş plov gətirmək üçün olan qabdır, süfrəyə qoymaq üçün qabdır və onun iki tərəfi simmetrikdir. Ona görə bir tərəfi ölçərək, o birisi tərəfdə qeyd edirik və avalla birləşdiririk bunu. Gördüyünüz kimi, mən avalın yuxarı və aşağı hissəsini qeyd edirəm, amma sonra artıq xətləri siləcəyim. Hələlik qalır. Sonra isə təxminən götürürəm, sərpuşun ümumi ölçüsünü və iki tərəfdən təxminən 1 cm, cm yarım ölçüdə bir parça qeyd edirəm. Sonra isə düz xətlə birləşdirirəm bu hissəni. Uşaqlar, bu parçanı iki yerə bölürəm indi. Nə üçün iki yerə böldüyümü indi görəcəksiniz. Yəni, bu nöqtə, əsas nöqtə kimi götürərək, bir tərəfdən yuxarı hissəni daxilə doğru yarım aval çəkirəm. Əks tərəfdə də simmetrik olaraq o hərəkət edirəm. Sonra isə əksinə qabarıq şəkildə göstərəcəm. Yəni, bildiyiniz kimi, Azərbaycan plovunu süfrəyə verəndə həmişə onu dağ formasında, təpəcik formasında veririk. Və ona görə də bu sərpuşun forması uzun sol və belə yanlardan qabarıq olur. Yəni, aşın plovun üstünü əzməmək üçün. Küzəmizi biraz mən mərkəzi xəttini keçirirəm sərpuş tərəfə yaxın. Biraz da aşağı salıram. Görürəm ki, daha yaxın olsa daha gözəl olar və başlayıram onun ölçülərini qoymağa. 1, 2, 3 xət və hündürlüyünü qeyd edirəm. Deməli, hündürlüyünü qeyd edəndən sonra küzənin yuxarı hissəsi nazik olur. Eyni hərəkət edirik uşaqlar. Yuxarı hissəni qeyd edəndən sonra simmetrik, o birisi tərəfdə həmin ölçüləri qeyd edirəm. Sərpoş nazik olaraq gəlir durna boyunu kimi, sonra isə enlənir aşağı tərəfə keçəndə. Həmin hissələri qeyd edəndən sonra ölçüləri əks tərəfdə təkrar edirəm. Ölçürəm və əks tərəfdə onu qeyd edirəm. Sonra isə həmin nöqtələri birləşdirirəm. Çalışaq ki, bu nöqtələri düz birləşdirək. İndi isə uşaqlar, bildiyiniz kimi dairəvi formalı əşyalar kənardan baxanda aval formasını alır və ona görə aşağı hissəsinə aval çəkmək lazımdır.
Füzənin dolçadan fərqli cəhətlərindən biri də onun ayağı biraz əsas hissəsindən ayrılmağıdır uşaqlar. Ona görə bir dənə də xətt çəkərək yenə də bir nöqtə qeyd edirəm. Simmetrik olaraq əks tərəfdə bu qeyd olunmalıdır. Və birləşdirirəm ayaq hissəsini. Sonra isə avalla tamamlayıram. Küzəmizin uşaqlar boyun hissəsini bir az da nazik eləyə bilərsiniz istəsəz. Çünki onun boyun hissəsi doğrudan da durna boynuna oxşuyur. Və artıq xətlər siləndən sonra bizim normal küzəmiz qalacaq. Və indi son işimiz küzəmizin deməli, lülə hissəsini verməkdir və qulp hissəsini verməkdir. Bunu da tamamlayaraq, küzədə çox vaxtı uşaqlar yuxarı hissə, yəni su tökülən lüləsi qapaq hissədən, ağız hissədən hündürdə olur. İncə bir lülə çəkirik və qulpunu çəkirik. Qulpunu çəkəndən sonra artıq xətləri silirik. Bizə avallar lazım ola bilər, çünki üzərində küzəmizin naxışları olacaqdır. Naxışları çəkmək üçün mən bu aşağı avalları saxlayıram, daxili avalları silirəm, çünki küzə misdən ya bürüncdən olduğuna görə şəffaf deyil. Sərp uçdakı da artıq xətləri silirəm. Sərpuşun forması biraz dəbilqəyə də oxşuyur. Qədim zamanlarda əskərlərin taxtığı dəbilqələrə də biraz bənzəyir. Bir də sərpuşun yuxarı hissəsinə biraz gözəllik qataq və belə bir qulpla tamamlayaq. İndi isə uşaqlar, əsas mən hər dəfə təkrar edirəm bu sözü. Əşyaları çəkiriksə, natürmor çəkiriksə, biz müstəvini mütləq qeyd eləməliyik. Onu ya işıq kölgə ilə göstərə bilərsiniz, ya düz xətt vasitəsilə göstərə bilərsiniz. İndi isə başlayırıq sərpuşumuzun və küzəmizin üzərində naxışlar çəkməyə. Bunun üçün biz paralel xəttlərdən də istifadə edə bilərik. Məsəl üçün, görürsünüz, aşağısındakı avala paralel bir neçə xətt çəkə bilərəm. Bir də yuxarı hissəsinə avallar veririk. Sərpuşumuz da həmçinin, küzən də həmçinin avallarını bir də dəqiqləşdiririk və başlayırıq üzərində naxışlar çəkməyə. Küzəyə qapaq da qoya bilərsiniz istəsəz, yəni gözəlliyi vermək istəyirsinizsə, belə bir qapaq da çəkə bilərik və başlayırıq naxış çəkməyə. Naxış çəkmək üçün bizdə ümumi Azərbaycanın hər zonasında daha çox yayılmış butanı istifadə edə bilərsiniz, nəbati naxışları istifadə edə bilərsiniz, yəni güllər, yarpaqlar, ya da ki, həndəsi naxışları istifadə edə bilərik. Mən bugünlər istərdim ki, bir nəbati naxışlar çəkək və sərpuşumuzu belə bəzəyək. Sonra, yəni qarşı-qarşıya da çəkmək olar bu naxışları, əksinə bir-birinə baxmayan tərəfə də çəkmək olar. Ümumiyyətlə, əsasən miskərlikdə əl işi olduğuna görə tam dəqiqliyi istifadə eləmək ehtiyac yoxdur. Yəni, döymə üsulunla bütün bunları miskərlər işləyirlər. Belə və içinə yarpaq. İstədiyiniz naxışı əlavə edə bilərsiniz uşaqlar, amma milli çəkirsinizsə, milli qablar, onda mütləq çalışın ki, əsasən milli naxışları istifadə edək. Üstdən, məsəl üçün, xırda bəzəklər verə bilərsiniz, zigzag verə bilərsiniz, müxtəlif naxışlar verə bilərsiniz. O, sizin arzunuzla ola bilər.
Aşağıdan da həmin naxışlardan verə bilərik. Mən məsləhət görərdim ki, bu sadə qələmlə bunları çəkəndən sonra yaxşı-yaxşı rəngləyirik. Əgər mistisə qabımız, buz biraz qırmızımtıl üstünə çəkərək düzəldə bilərsiniz. Bu naxışları isə mən biraz fərqli eləmək istəyərdim. Yəni, bu siz... Bitəndən sonra keçirəm artıq közəmizə. Közəmizə mən istəyərdim ki, biraz buta təsvir verim. Butanı da yəqin müəllimləriniz sizə deyib. Butalar iki cür olur, küsülü və sevgili butalar. Küsülü butalar bir-birinə üz çevirmiş butalardır. İndi çəkdiyim kimi butalar küsülü butalardır. Amma butanın qarşı-qarşıya çəkiriksə, bax, indi göstərdiyim buta sevgili butalar sayılır. Yəni, İslam ölkələrində insan təsviri çəkmək qadağa olduğuna görə rəssamlar naxışlarla insanın stilizə olmuş formada təsvir edirdilər. Yenə də burada ayrı naxışlardan istifadə edə bilərsiniz. Bu ola bilər bizim milli naxışlar ki, suyun simvolunu göstərir. İstədiyiniz ayrı fərqli naxışlardan da istifadə edə bilərsiniz. Günəş simvolundan istifadə edə bilərsiniz. Artıq bunu sizdən keçmişik. Və həmçinin çalışın aşağıda elədiyiniz naxışı yuxarıda təkrar edəsiniz. Burada da mən istərdim ki, bir nəbati naxış verim. Yəni, yarpaqlardan ibarət olan naxış verim və sonda yenə su simvolu ilə bitirim. Uşaqlar, sonda mütləq kölgə işığa fikir verin rəngləyəndə. Artıq dərsimiz qısa oldu ona görə. Mən rəngləyib çatdıra bilməyəcəm bu rəsmi. Bir tərəfdən işıq salırsa, o birisi tərəfdən kölgə göstərməlisiniz və mütləq nəticədə sonda aşağı hissədə qabın aşağı hissəsinə kölgə veririk və qabımızı müstəvin üzərində 30 dururuq. Bugünkü dərsimiz bu qədər. Sağ olun, gələn dərslərimizə qədər.